Salam dəyərli izləyicilər. Bugün mən sizlərə Yeni il bayramında hazırladığım sadə bəzəkli ballı tortun hazırlanmasını və reseptini təqdim edəcəm. Gec də olsa hamınızı bayram münasibəti ilə təbrik edirəm. Yeni il hamınıza düşərli olsun inşallah. Hörmətli izləyicilərim, bizə ballı tort üçün lazım olan ərzaqlar gördüyünüz kimi hamısı süfrənin üzərində qoyulur. Deməli, 4 stəkan un lazımdır bizə ballı tort üçün, 3 ədəd yumurta lazımdır, 100 qram yağ lazımdır, kərə yağı, stəkan yarım deməli, şəkər tozu lazımdır, 2 xörək qaşığı burada üzüm sirkəsi var, 3 xörək qaşığı deməli, bizə bal lazımdır, indi məndə əlimin altında bal olmadığı üçün mən mürəbbə suyundan istifadə edəcəm, baxmayaraq ki, biraz soyducuda qalıb xarranıb. Yəni, parda bu açılacaq. Yəni, siz də dərd etməyin ki, yəni, bal yoxdur. Ola bilər ki, əlinizin altında bal olmaya bilər. Yəni, mürəbbə suyundan da hər hansı bir mürəbbən suyundan istifadə edə bilərsiniz. Yəni, fərqi yoxdur. Bir çay qaşığı sodadan istifadə edəcəm. Bir çay qaşığı qabartma tozundan. Yəni, siz bir paçkada istifadə edə bilərsiniz. İndi məndə çəki ilə olduğu üçün bir çay qaşığı qabartmadan istifadə edəcəm və vanildən istifadə edəcəm, yəni xəmir üçün lazım olan ərzaqlar bunlardır. Bir də onu qeyd etmək istəyirəm ki, dəyərli izləyicilər, həmişə məndən soruşursunuz, yəni çox vaxt demək olar ki, izləyicilər məndən soruşur ki, üzüm sirkəsi deyəndə soruşurlar ki, üzüm sirkəsinin yerinə alma sirkəsindən istifadə etmək olarmı? Yəni, onu mən alma sirkəsindən heç istifadə etmədiyimə görə, yəni onun dadını, tamını bilmirəm necədir, ona görə deyə bilmərəm, yəni ki, alma sirkəsi yəni necədir. Amma üzüm sirkəsidir, hər yerdə satışlarda da var. Yəni, xəmirə üzüm sirkəsi gedir, yəni 2 xörək qaşığı. İndi başlayaq yəni, tortumuzun hazırlanmağına. Gördüyünüz kimi, sobanın üzərində qazana su doldurmuşam və üzərinə də bir qap qoymuşam. Həmin bu suyun parında biz ballı tortun xəmirini hazırlayırıq, ardıcıllıqlı ərzaqlarımızı əlavə edirik. Yağı tökürük, yəni bir qədər əridikdən sonra şəkəri əlavə edirik. Stəkan ölçümdə həmişə dediyim kimi xrustal iri çay stəkanından istifadə edirəm, yəni bütün ölçüləri və mürəbbə suyumuzu da əlavə edirik. Bunları yaxşı-yaxşı qarışdırırıq ki, ərisin. İndi isə biz bura qabartma tozu əlavə edirik, çayni soda əlavə edirik, bir qədər vanil əlavə edirik və üzüm sirkəsini əlavə etdikdən sonra yaxşı-yaxşı qarışdırırıq. Baxın, gördüyünüz kimi bu cür köpməlidir xəmir və yumurtanı və unu ən sona saxlayıram. Çünki isti olduğu üçün, parda hazırlandığı üçün yumurtalar pişməsin deyə içərisində ona görə yumurtanı ən sona yəni saxlayıram və kənarda 3 ədəd yumurtanı gördüyünüz kimi çırpmışam və əlavə edirəm bura. Bunları qarışdırdıqdan sonra dərhal unu əlavə edirəm. Unda 4 stəkan unumuz var, 3 stəkanını əlavə edirəm. Yaxşı-yaxşı qarışdırıram, amma 1 stəkan unumuzu kənarda, yəni sona saxlayıram. 3 stəkan unumuzu əlavə etdikdən sonra yaxşı-yaxşı qarışdırırıq. Baxın, xəmir bu cür olmalıdır və üzərini örtürük. Yarım saat qalsın dinlənsin. Artıq xəmirimiz yarım saat dinləndikdən sonra 1 stəkan ayırdığımız unu, deməli, yarım stəkanını əlavə edirik stolun üzərinə və xəmirimizi üzərinə qoyuruq. Bir qədər əlimizlə yuvarlayırıq və 7 kündəyə ayırırıq. Yəni, bu cür etsəniz, özünüzdə görəcəksiniz ki, xəmir həm çox yumuşaq alınıb, həm də ki, və rahat əlinizə, yəni, yapışmayacaq. Sonda da tortunuz çox gözəl, yəni, yumuşaq alınacaq. Yəni, artıq un əlavə etmək olmaz. Deməli, 7 kündəyə ayırırıq xəmirimizi, 7 kündəyə ayırdıqdan sonra yəni dərhal unlayıb başlayırıq, yəni yaymağa, saxlamağa ehtiyacı yoxdur. Sadəcə üzərinə bir dənə salafan çəkin və bir-bir bolluca yəni unlayaraq başlayın yayıb pişirməyə. Kündələrimizi bolluca unlayaraq yayırıq. Mən bir şey qeyd etməyi unutdum sizə. Xəmiri hazırlayarkən 3 stəkan unu biz deməli əlavə etdikdən sonra xəmirə deməli sobanın altını söndürürük və xəmirin üzərini örtürük.
Hardasa 10 dəqiqəyə kimi həmini parda xəmirimiz qalır. 10 dəqiqədən sonra götürüb bir 20 dəqiqəni də kənarda saxlayırıq üstü örtülü vəziyyətdə. Tam yarım saat xəmirimiz qalıb dinlənməlidir. Bu cür olanda çox rahat yayılır. Mən itimat sobasında pişirdiyim üçün deməli sobanın listini un səpirəm və gündəmimizi gördüyünüz kimi yayıram. Yəni iri ölçüdə bişirdiyim üçün mən də yəni nazik çox nazik yaymışam. Əgər siz deməli biraz hündür istəsəz tortunuzu, yəni bir qədər balaca ölçüdə hazırlaya bilərsiniz. Fondüsü qoyuram, kənarlarını kəsirəm, kənarlarından çıxanları da yəni ayrıcana bişirib tortun üzəri və kənarlar üçün yəni ovuntu hazırlayacağam. 190-200 dərəcədə yəni bişiririk bunları çəngəllə də bir neçə yerdə. Hörmətli izləyicilər, artıq korclarımız bişib hazırdılar. Gördüyünüz kimi sobadan ilk çıxan kimi, yəni çox yumşaq olurlar. Əl vuran kimi sanki qırılacaqlar, amma qaldıqdan sonra baxın, yəni bərkiyir. Kremlədikdən sonra yenə də tortumuz yumşaq yumşalacaq. Kənarından çıxan qırıntıları da qoymuşam, sobada bişir. Onları da kənarlarını bəzəmək üçün istifadə edəcəm. Bir də onu qeyd eləmək istəyirəm ki, mən bunları itimat sobasının listində hazırlamışam. Yəni iri ölçüdə o, amma siz istərsəniz biraz balaca, yəni listin içində də hazırlaya bilərsiniz. Və listin içinə deməli mən un səpirəm, bunları bişirirəm. Bayaq da qeyd elədim. Yəni mən artıq elə örgəşmişəm, heç bir problemi yoxdur. Yəni əlim örgəşib, yəni rahat çıxarda bilirəm. Əgər siz çətinlik çəkərsinizsə, onda pergament kağız, yəni yağlı kağızlar olur. Həmin onlardan yəni istifadə edə bilərsiniz. Listin içərisinə sərib, sonra kündələri içinə qoyub, yəni bişirə bilərsiniz. Gündələrin kənarından çıxan qırıntıları da gördüyünüz kimi ayrılıqda bişirmişəm. Tam soyusun, bunları da ovub tortumuzu bəzəmək üçün istifadə edəcəm. Artıq korclarımızın yarısını gördüyünüz kimi mən kremləmişəm. Hər korcu kremlədikdən sonra arasına damla şokoladdan istifadə etmişəm. Siz də zövqünüzə uyğun qoz ləpəsindən və ya damla şokoladdan istifadə edə bilərsiniz. Deməli, əgər kremi sorsanız, kremi... Yəni, videomuz çox uzun alınmasın deyə mən kremi saxladım. Bundan sonraki paylaşımda inşallah paylaşacağım kremin hazırlanmasını. Tortumuz artıq hazırdır. Gördüyünüz kimi mən bunu bişirdikdən sonra mütləq bir gün saxlayıram ki, yumuşalsın. Bəzəyi də çox sadədir gördüyünüz kimi. Yəni, hər kəs öz zövqünə uyğun, yəni bacardığı qədər bəzəyə bilər. Yəni, onu da deyim ki, mən peşəkar deyiləm, sadəcə öz bacardıqlarımı sizlərlə paylaşıram. Ola bilər ki, bəzəyini bəyənməyə bilərsiniz. Yəni, bacardığım qədər çox sadə bəzək yəni, vurmuşam. Üzərindəkilər yəni, kakosdur, kənarındakılar jelidir gördüyünüz kimi. Tortumuz çox yumuşaqdır, dadı yəni möhtəşəmdir. Hazırlayın, mütləq əminəm ki, siz də çox bəyənəcəksiniz. Hazırladıqdan sonra yəni mütləq bir gün saxlayın ki, yumuşalsın. Gördüyünüz kimi çox yumuşaqdır. Lakin videosunu mən deyərsiniz ki, bayramdan sonra paylaşdım. Çünki bayram qabağı vaxtı olmur, yəni başımız qarışıq olduğu üçün mən videonu indi sizlər üçün paylaşdım. Hörmətli izləyicilər, əgər bu videomu da bəyəndinizsə, əl işimi bəyəndinizsə, baxdıqdan sonra like etməyi və kanalıma abunə olmağı unutmayın ki, digər videolarımdan xəbərdar olasınız. Bugünlük də bu qədər. Sağ olun.